Selam. Bugünlerim ben size Samsung Smart Kamera hakkında unboxing videonu təqdim edeceğim ve bu kamera hakkında etraflı məlumat vereceğim. Gördüğünüz gibi siz burada Samsung'un Smart Kamerasını görürsünüz. Böyle bir kutuda gelir. Modeli FB350F'dir. Rengi ağdır. İndi istedim size etraflı bu kamera hakkında, foto kamera hakkında məlumat verim. Deməli, indi istəyirəm sizə içindəkilərini göstərdim. İçində belə bir sənədi gəlir, Samsung'un sənədidir. Burada rus dilində yazılıb. Mən bilən başqa dillərdə də var. Kimin rus dilində başa düşürsə rus dilində oxuya bilər. Bilmədiyisi dildə isə ingilis dili. Yəni başa düşürsə ingilis dilində ya türk dilində, Türkiyə türkçəsində ya da ki başka bir dillerde burada her şey var. Böyle bir klokun içinde de, senetler de bunun içinde de. Garantinin talon, yani international garanti de onun içinde de gelir. Elbette ki mağaza, alanda mağaza özü əlavə garanti verir. Yani ki şirket üzerinden, mağazanın üzerinden garanti verilir. Deməli böyle bir adaptör var. Deməli Samsung tarafından verilib. Deməli bunu həm telefon kimi də istifadə edə bilərəm. USB girişi var burada. USB kimi istifadə edə bilərəm. Deməli belə bir adaptördür. Gördüyünüz kimi. İçində belə bir akkumulyator çıxır. Deməli SLB10A. Deməli bu akkumulyator 3.7 voltdur. 1030 miliamper gücünə malikdir. 1300 miliamper pis deyil. Yani bir saat doldurmaqla siz bunu bir gün, iki gün rahat istifadə edə bilərsiniz. Yani ki, bu bataryaların zapaskaları da olur. Əlbəttə ki, yani ki, ala bilərsiniz, mağazadan istifadə edə bilərsiniz. Yani ki, əlavə ekstradan, yani bataryanın akkumulyatoru yatsa, əlavə akkumulyatordan artıq fotoaparatı istifadə edə bilərsiniz. Bir de böyle bir USB kabel gelir içinden demeli. USB kabel de elbette ki bura koşulur, adaptöre koşulur, adaptör koşulur istifade edebilirsiniz yani bu böyle. Sonra bir tane de şunur gelir, böyle bir şunur da üstüne takıp elbizde yani elbize koyup fotoaparat istediğimiz yeri taşıyabilirsiniz yani çantaya ihtiyaç olmayan da. Bundan istifadə edə bilərsiniz. Bax belə. Deməli, qutuda da artıq heç nə yoxdur içində. İndi istəyirəm sizə ətraflı fotoaparat haqqında məlumatı verim sizə. Bunu qoyaq qırağa. Deməli, gördüyünüz kimi sənəd, akkumulyator, bir dənə adaptör, bir də USB kabel, bir də ki belə bir şunurdu daşımaq üçün kameranı. Gördüğünüz gibi kamera özü ağ rəngdədir. Samsung optical lenza malikdir. 21x zoomu var. Yani 21x məsafəsində uzaqlığı yaxınlaşdıra bilir. Deməli burada nə var? 4.80, 4.86.1 mm zoom. Bir de 23 mm linzi var. İçindeki lenzidir. Bu dəfə Samsung lenzindən istifadə edib. Yəni ki bax belə. Sonra Wi-Fi var. Wi-Fi texnologiya malikdir. Yəni Wi-Fi istədiyiniz şəkli, videonu siz artıq sosial şəbəkələrə, YouTube-a da ötürə bilərsiniz. Birbaşa fotoaparat kameranın içindən. Lazımdır, ehtiyac yoxdur kompüterə yükləməyə ya kompüterə ötürməyə zat. Artıq siz kameranın içindən birbaşa siz yüklə bilərsiniz. Deməli bu smart kamera gedir. Samsung tərəfindən smart kamera sayılır. Deməli bunun spuşkası da var gördüyünüz kimi burada yuxarıda. Sensorlu şey var. Deməli display var. Hybrid tox deyirlər buna hybrid. 75.50 mm hybrid tox user interfeysi var. Yəni ki, həm siz bunu telefon kimi də istifadə edə bilərsiniz, sensor kimi.
Hem de ki bu düğmelerden de istifade edebilirsiniz. Yani ki bu vergi yoktu. Enfes teknolojisi var. Enfes teknolojisi nedir? Bilmem, hal-hazırda telefonlarda istifade olunur o teknoloji. Burada gördüğünüz gibi Enfes yazılıp Enfes yani telefonla bunu birbaşa hiçbir yakınlaştırıp programı yüklüyorsunuz telefona. Enfes programıdır. Play Store'dan yüklemeye olur. Artık siz bir başka alaka yaratıp istediğiniz informasyon şekilleri bir kameradan telefona, telefondan kameraya ötürebilirsiniz. Sonra burada direct link var, Wi-Fi direct link. O direct link de o böyle yeni teknoloji. Oynan gene de telefonla ya ele televizyonla smart TV ile alaka saklayıp yani ki Wi-Fi üzerine alaka saklayıp istediğiniz informasyon ötürebilirsiniz. Demek ki burada gördüğünüz gibi arkasında böyle bir USB, HDMI USB çıxış var. Deməli, televizora qoşmaq üçün. HDMI deyil, yox, amma USB idi. USB deyil, mikro USB. Bunu artıq siz televizora rahat qoşa bilərsiniz. Əlbəttə ki, bu kabel gəlmir içində. Xüsusi kabel lazımdır buna. Bir də ki, zaryatkasını əlbəttə ki, doldura bilərsiniz buradan. Ya da istəsəz, əlavə ekstra adaptörler satırlar. Yani ki akunu çıkardıysan akümülatörü artık onun içinde doldurursan. Xüsusi adaptörlerin içinde. Burada gördüğünüz gibi böyle bir içinde açılır. Böyle kart mikrokart gelir. Gördüğünüz gibi içeride mikrokart yeri var. Mikrokartı buraya takırsan. Burada elbette ki Samsung bu modellerde SD kartlarından istifade edemeyip. Yani ki SD kart artık hem SD kart hem mikrokart. Olabilir yeni modellerde SD kartından istifadə edersin. Həm SD kart, həm mikro kart. Ama buna xüsusi mikro kart gelir. Yani mikro kart deyim size. Burada gördüğünüz gibi arkada aşağısında ştativa takmak için yeri de var. Yani ştativ kimi istifadə edemiyorlar. Bana böyle. Akkumulatorlar deyim kimi böyle bir girir içine. Dersine takmak lazımdır. So. İndi girəndən sonra basırsınız. Burada bir dənə düyməsi var. Basırsan bunu. Artıq avtomat işə düşdü. Burada artıq təzədə olduğuna görə mən qoymuram ayın tarixi. Hər şey qeyd edirsən. Ondan sonra kamera açılır. Mən sizə deyim çox qəşəng kameradır. Korpusu çox möhkəm korpusu var. Qəşəng korpusu var. Çox rahatdır. Daşımaqda çox ağırlıq vermir. Yüngüldür. Çox yaxşı kameradır. Enfase texnologiyası mic, Wi-Fi var, direct linki var, Wi-Fi direct linki. Spışkası var. Spışka artıq manueldir. Özünüz düymə ilə basan kimi avtomatik açılır belə gördüyünüz kimi. Yəni ki belə düyməyə basmaqla. Start düyməsi var. Mikrofonu və video çəkə bilərsiniz rahat istədiyiniz yerdə. Full HD video çəkir. Yəni 1080i formatında. Zoom 21 zoomdur. Yəni ki çox gözəl zoomu var. Çox uzaq məsafəni yaxına uzaqda olan bir nəyisə çəkmək istəsəz yaxına eləyə bilərsiniz. Yəni ki korpusu çox gözəl, materialı çox gözəl, çirklənməyən materialdır gördüyünüz kimi. Mən çox yaşayan fotoaparatdır, əl fotoaparatdır. Keyfiyyətinə də söz ola bilməz. Yəni bu keyfiyyətə belə bir fotoaparat, nə bilim, Samsung bu dəfə də çox yaşayan kamera cəldib, yəni ki istehsal eləyib. Mən sizə deyim, məsləhət görərdim, alın, istifadə edin, baxın, pis kamera deyil. Sonra, əlbəttə ki, mən gələn də dedim, burada komplektdə bunlardan başqa heç nə gəlmir. Yəni ki, istəsəz, əlavə, televizorda qoşmaq üçün ya Wi-Fi ilə əlaqə saxlamaq üçün artıq siz telefonda xüsusi proqram var, onu yükləməlisiniz. Ona smart proqramı da deyirlər. Xüsusi kameram var. O da bütün sənəddə hamısı qeyd olunub. Sənəddə artıq oxumaqla siz biləcəksiniz. Modeli, kamera modeli gedir VB350F. İstehsalçı çözülür Kitaydır, Made in China. Amma ki, kamera özü Samsung şirkətinin kamerasıdır. Yəni ki, əlbəttə ki, fabrikaya Kitayda tikib, orada da istehsal eləyirlər. Bax belə. Çox sağ olun ki, bu videonu izlədiniz. Mən bilən, bu video sizin xoşunuza gəldi. Mənim o bir videolarımı izləyin, kanalıma abunə olun. Daima videolarımı izləyin, daima yeni videolar yükləyəcəm. Yeni-yeni məhsullar haqqında çalışdığım qədər sizə bu barədə köməklik edə bilirəm. Çox sağ olun, təşəkkür edirəm sizə hamınıza, sağ olun.